Yani. Son zamanlar ne kadar olmaz, sadece grupların kararı olmaz. Diyalog paylaşan da anlaşan sokalı. Birincisi sen bu həmin o kardeşlere mən tövsiyə edərdim ki bizim bir dersimiz var Əmanətlər Diyarı. Ona tekrar tekrar qulaq asınlar. İnsanların fitrəsinə, zəkatına, sədəqəsinə belə deyim də məşğul olan insanlar çox ağır bir şeylə məşğul olurlar. Yəni məsuliyyət artdıqca savab da çoxalır, əzab da çoxalır. Ayrındır. Vəzifə, məqam yüksəldikcə onun savabı da çoxdur. Elə ki, sən bir şirkətdə müdür işləyirsən, düzdür. O şirkətdə nəsə problem oldu, birinci kimin gəlir boğazına yapışacaq var. Qapıda sürgəçi işləyən boğazına yapışan deyirlər ki, sənin boğazına yapışan. Qiyamət günü də sən cavab verəcəksin ona görə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də alimlər gətirir ki, cənazə namazını tərk elədiyi insanlardan bir də kimdir? Beytulmalı xəyanət edən insanlar. Peyğəmbər sallallahu aleyhi ve sellem cənazə namazını qılmayıb. Abu Bəkir, Ömər onların gətirərdi, onların mallarını yandırardı. Yəni, aləmə ibrət olsun deyə. Yəni, çox ağır bir şeydir. Başqa bir rəvayətdə ravi gətirir ki, Müslümə rəvayət elədi rəvayətdə. Deyir, bir gün deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemlə döyüşdə idi. Peyğəmbər sallallahu aleyhi ve sellemin köləsi var idi. Düşmənlər o xatdılar, Peyğəmbər sallallahu aleyhi ve sellemin köləsini öldürdülər. Biz deyir, belə dedi ki, əlhəmdülillah, nə gözəl ölümdir. Hər adamın nəsib olmadı. Peyğəmbər sallallahu aleyhi ve sellemin xidmətlə şərəflən, sonra da ki, bu yolda şəhid ol. Biz deyir, bu təfəkkürlə elə bir məsələyə yanaşarkən Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bizə qayıtdı ki, siz bilmirsiniz, o qənimətdən izinsiz götürdüyü bir şeyə görə indi cəhənnəmdə əzab çəkir. Qənimətdən izinsiz götürdüyü bir şeyə görə. Və həmişə qardaşlara deyirəm, onu Şeyx Fovzan da gətirir, Leycin də gətirir. Əgər bir insan, hətta sədəqənə məşğul olsa belə, özünə nəsə götürmək istəyirsə, deməlidir. O, özü sədəqə əhli də olsa belə, yəni o onun deyil. Məsələn, tutaq, məsələn, 3 dənə belə ehtiyac əhli var. Əli, Vəli, Məhəmməd. Mən bu pulu verirəm ki, alın, bunu apar, verir Məhəmmədə. Məhəmmədə çatası pulunu, əlinin götürməsi xəyanətdir, xəyanət deyil. Hə? O işi elə bir ki, ehtimala xəyanət eləmiş ki, ona görə alimlərdir ki, o insan özü icazə almalıdır, bu bir. Yəni, bu çox təhlükəli məsələdir. Əgər kim özündə o şeyi tapmırsa, pul məsələsi ağır temadır. Vallahi insanlar var ki, onları döyüblər, işgəncə veriblər, vallahi onları sındıra bilməyiblər, pulla onları elə sındırıblar ki. Yəni, pul ağır imtihandır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ümmətinə bu mal ümmətinin əsas fitnələrindən biridir. Çox insanları yoldan çıxartır pul. Tankın qabağında, tankın qabağına əliyalın gedən insanı belə pul görsən ki, diz çöktür. Yəni o şeylərdən görmüşük, eşitmişik və bugün deyilə görsən ki, şahid olur. Ona görə o çətin məsələdir. Yəni bura kişi lazımdır, həqiqi kişi lazımdır. Əgər kimdə o özündə o cürəti tapa bilmirsə, o işlə məşğul olmasın. Bu bir. İkincisi də məşğul olanda da çalışsınlar, ətrafında tələb olsun. Yəni, əgər o qrupa, yardım qrupuna nəzarət yoxdursa, çalışın, qardaşlar, ora pul yatırtmayın. Yəni, onu pul yatırtan özü də haradasa Allah qatında günah qazanır. Çünki nədir? Sən hansısa, belə deyim ki, maşinlikin, belə deyim də, işinin yaxşı getməsinə fürsət yaradırsan. Alimlər getirir, qiyamət günü sadiq də sorğusal olunacaq. Yolma yusəl-ü sadiqin asıdqiyim. Sadiqin sədaqətini Allah subhanətə sorğusal edəcək. Yəni, qiyamət günü aldanan da
sorğusal olunacaq, aldadan da sorğusal olunacaq. Aldadana deyəcəklər ki, niyə aldatdın? Aldanana deyəcəklər ki, niyə aldandın? Qurbanlıq qoyun kimi başı hər bıçağın altına niyə aparırdın? Yəni insan özü biraz belə şeylərə diqqətli olmalıdır ki, hər kəsən gəlib onu aldatmasın. Adi mən söz məsələ deyim, bu sədəqə nədir? Kimsə sədəqə çıxardır. Adam ahirəti üçün elə ki, pul yatırdır da. Düzdür. İndi dünyavi prizmadan yanaşaq. Tutaq ki, bir İslam bankı var, söz məsəli. Yəni, faizsiz bir bank var. Orada insanlar nədir? O banka pul yatırır. Sonra bir dənə qeyri-adi, bir dənə kimsə statusunda bank çıxdı ki, bu banka da pul yatıra bilərsən. Hesab nömrəsi də var, yatır, nə bilim, sənə pulun qalsın orada, nə bilim, nə vaxt içərsən, çəkərsən. Ora biz pul yatırarıq, tanımadığı, bilmədiyik banka. Hə? Kim yatırar? Bu da həminki şeydir. Bu da həminki şeydir. Sən onu maraqlanmalısan, bir dənə elan gördü, sırazmısən, belə deyim də, çox sıraz emosional davranmıyor. Sıraz əriyib gedmiyor. Vallahi savab tökülüb qalıb yığan yoxdur, o qədər savab var ki. O İbn-i Qeyyim rahmetullahi aleyhi gətirib, deyirlər, şeyx bizə elə bir açar ver ki, onunla deyir, zəif hədisləri bilək. İbn-i Qeyyim deyir ki, gördün ki, orada bir dənə əməldir, onu o qədər işitiriblər ki, deyir ki, o deyir, uydurmadır. Bildiğin orada bir dənə balaca günahçısı, onu o qədər deyir, qınayıblar ki, deyir, bil ki, deyir, o zəifdir. Hələ görürsən, məsələn, bir dənə deyir, kim deyir, gözü deyir, bir dənə harama deyərsə, Allahın lənəti, mələklərin lənəti, nə bilim, yerin, göyün gəlmişlərin, keçmişlərin, ölülərin, dillərin lənəti, onun üzərində olsun. Ucə bu nədir? Ucə görürsən ki, ayar qaçıb burada. Doza qaçıb burada. İndi o elanlarda da çox vaxt problem olur. Hələ baxan kimi görürsən ki, bir dənə dul bacımız var, acından ölür, yeməkə heç nəyi yoxdur, hər kəsə borcu var, əli yeri ağrıyır, nə bilim, nədir? Hə. Yəni, belə şeyləri belə diqqət olun. Diqqət, sən də fikirə canlı Ramazan ayrı, mən iftar edirəm, bu bacı burada acından ölürsə deyir. Hə. Çox var, onlar da bir sən elə şeylər seçirlər ki, dedim, sənə belə damarına toxunan cümlələr zaptar, hə, səndən nəsə qoparda bilsinlər. Hə, ona görə qardaşlar, yəni, o sədəqə qrupuna məşğul olan insanlar, daha sədəqə qruplarına yardım edən insanlar, belə elanlara yardım edən insanlar, həmişə dəqiqləşdirin. Dəqiqləşdirin, tələbələrdən soruşun da, azdan çoxsan, məsələn, sən buradasansa, buranın cəmaatını tanıyırsansa, məsələn, mən 50 dənə yerin cəmaatını tanıyıram, hər yerə gedirəm, qardaşlarla kontaktım var, əlaqəm var, ən azından deyəcəm, qardaş, filan şəhərdə, Ən kəsi tanıyırsın, deyəcək də qardaş, burada belə bir insan yoxdur. Elə, əlhəmdülə, təhlükəsizlik xidmətləri özünün nə qədər elə şeyləri ifşa edirlər. Yalandan, nə bu, uşaq şəkli qoyurlar, nə bilim, nə şəkli qoyurlar, 50 min lazımdır, nə lazımdır, 100 min lazımdır, 30 min lazımdır, nə bilim. Özün cəmaatın həssas nöqtələrindən istifadə edirlər. Ona görə, qardaşlar, o məsələlərə diqqət yetirməyə məsləhətim odur ki, tanınmayan, bilinməyən, tələbələrin belə deyim də təskiyəsi olmayan tələbələrin məsləhət görmədiyi qruplara heç vaxt yardım eləmir. Belə şəxsən kimsə şəxsən tanıyırsa o başqa məsələ. Yəni şəxsən qonşundur, ola bilsin. Var da hamımızın belə deyim şəxsində tanıdığımız insanlar var. O başqa məsələ. Amma belə o elanlara qarşı biraz diqqətli olmaq lazımdır. Çünki yəni deyirəm, o, vallahi o mal qiyamət günü hər şey sorğusalınacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, insan qiyamət günü cənnətin qapısında saxlayacaqlar onu. Və onun sorğusalınan şeylərdən bir də nədir? Haradan qazandın, hara xərclədin. Yəni, bu müsəlmanların haqqıdır. Haradan qazandın, hara xərclədin. Ona görə o məsələyə diqqətli olmaq lazımdır.